إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد السلام عليكم ورحمة الله وبركاته Allah sizi korusun kardeşler. Allah size bereket versin. Həqiqətən qardaşlıq Allahdan böyük bir nemətdir. Yəni və qardaşlıq imanın gözəl, möhkəm düyünlərindən biridir. Və ona görə Allah Azze ve Celle bizə qardaşlığı məşru edib, şəriət edib. Yəni qardaşlığı möhkəmləndirməyi bizə əmr edib. Və qardaşlıq elə bir ibadətdir ki, bu ibadət yəni çox fəzilətli ibadətdir. Çox. Hansı ki dəvət əqidə, etiqad. Yəni, bu qardaşlıq olmasa, yəni, bərpa ola bilmir. Ona görə mütləqdir ki, yəni, qardaşlıq təhqiq olunsun, qardaşlıq möhkəmlənsin. Ona görə hətta Allah Azə və Cəllə bir müsəlman başqa müsəlmanı öldürərsə belə, yenə deyir, qardaşlıq pozulmur. Ona görə hətta öldürərsə belə. Nəsə olub ki, müsəlmandır, insandır. Yəni, günahdan heç kim münəzzəh deyil, heç kim xatasız deyil. Bir hətta öldürsə belə, bax Allah Azəvə Cəllə nədir Quran-ı Kəmi? Fəmən ufiyə ləhu min əxihi şeyun fəttibəun bil mə'rufi və ədəun iləhi bi ihsən. İki, yəni kim öz qardaşını bağışlayarsa deyir, qardaş adlandırır, kimi qatili. Yəni, hətta qatil belə qardaşlıqdan düşmür. Nəyə görə? Çünki, yəni, qardaşlıq təhqiq olarsa, yəni, bu, İslamın ayaqda qalması üçün böyük səbəblərdən biridir. Ona görə Allah Azəvə Cəl başqa ayda buyurur ki, وَالَّذِينَ جَاءُوا مِنْ بَعْدِهِمْ يَقُولُونَ رَبَّنَا اغْفِرْ لَنَا وَلِإِخْوَانِنَا الَّذِينَ سَبَقُونَا بِالْإِيمَانِ وَلَا تَجْعَلْ فِي قُلُوبِنَا غِلًّا لِلَّذِينَ آمَنُوا رَبَّنَا إِنَّكَ غَفُورٌ رَحِيمٌ Deyir ki, öz yəni iman gətirənlər, bir onlar və lezinə cəum min bədihim, onlardan sonra gələnlər deyirlər ki, ey Rəbbimiz bizdən qabaqki qardaşlarımızı bağışla. İman əhlinin sifətlərindən biri də odur ki, özlərindən qabaq gələn qardaşlarını unutmurlar. Bizdən qabaq yaşamış müsəlmanlara biz bağışlanma diləyirik. Hətta Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, kim deyərsə Allahumma ğfir lil mu'minina vel mu'minat vel muslimina vel muslimat el ahya minhum vel amwat. Allahum müsəlmanları yəni müsəlman qadınları və müsəlman kişiləri, mömin qadınları və mömin kişiləri, onlardan diri olanları və ölü olanları bağışla, bir onların sayı qədər savab yazılar. Onların sayı qədər. Gör nə qədər milyardlarla. Bir dənə bu duanı. Allahum müsəlmanları bağışla. Müsəlman kişiləri bağışla, qadınları bağışla. Mömin kişiləri və qadınları bağışla, milyardlarla salam. Subhanallah. Cənazədə olan cənazədə. Bu, yox, cənazədə olan deyil. Cənazədə olan başqadır. Allahım məğfir ləhu və rəhamhu və afihi və afu anhu. Cənazədə olan başqadır. Allahım onu bağışla, məğfir ləhu və rəhamhu, rəhm ilə və afihi, onu əff ilə və afu anhu, ondan keç. Yəni, onun günahlarını əff ilə, keç ondan. Və həmçinin, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm qardaşlıq haqqında böyük tövsiyələri. Yəni hədislərin birində Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, "Əl-müslimu axul müslim." Deyir ki, müsəlman müsəlmanın qardaşıdır. Onu təhqir etməməlidir. Onu aşağılamamalıdır. Ona da üz çevirməməlidir. Deyir ki, müsəlmanın müsəlmana qanı nədir? Haramdır. Qanı, malı, canı haramdır. Yəni sonra deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm, "Okunu ibadallahi ixvana." Yəni ey Allahın qulları qardaş olun. Yəni, dində qardaş olur. Ona görə qardaşlıq çox böyük fəzilətdir, yəni ibadətlərdən biridir. Hətta hədislərin birində Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, yəni iki qardaş bir-birini sevərsə, onlar Allah qatında yəni bir-birlərini sevmiş kimi yazılarlar. Yəni, mütəhəbbinə fillah. Yəni, Allah qatında bir-birlərini sevmişlərdən yazılarlar. Və necə ki bilirsiniz İmam Müslimin hədisində Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Səbətun yuzilluhumullah yevmə la zillə illə zilluhu." İki 7 kəs var ki, Allah Azəvəcəllə onları öz yəni əşrinin kölgəsində kögləndirəcək
heç bir kölgənin olmadığı vaxtı. Təsəvvür edin ki, insanlar, bilirsiniz ki, məhşər meydanında toplaşanda 7 qısım insan kölgədə olacaq. Bilirsiniz, günəş yaxınlaşacaq, hətta 1 mil qədər. Yəni, o halı həqiqətən oturub biraz fikirləşəndə deyirsən ki, dəhşətdir həqiqətən bu hal. Günəş yaxınlaşıb. Görün, günəş nə tər, yəni istiliyi var, yaxınlaşacaq. 1 mil miqdarı olacaq. Və deyir, insanlar günahlarına görə tərləyəcəklər. Və hamını tər basacaq. Kiminin topuğuna qədər, kiminin yarısına qədər, qurşağına qədər, kiminin boğazına qədər və hətta eləsi olacaq ki, tərində boğulacaq. Bu hamısı günahlara görə olacaq. Və sonra deyir ki, yəni Allah üçün bir-birini sevənlər Rəhmanın kölgəsində olacaqlar. Yəni Rəhman yaradan kölgə olacaq, həmin kölgədə kölgələnəcəklər. Gör, nə qədər fəzilətdir. Yəni bu, yəni Allah üçün sevmək, Allah üçün bəzl etmək və hətta deyir qiyamət günü Allah üçün bir-birlərinin sevinləri qibtə olunacaq. Onlara qibtə olunacaq ki, yəni bunlar necə də yəni bir-birlərini seviblər. Ona görə yəni həqiqətən qardaşlıq çox yəni önəmli bir şeydir. Yəni müsəlman müsəlmanın qardaşıdır. Ona görə daima qardaşlığı möhkəm saxlamaq lazım, qardaşlığı qorumaq lazım. Əgər qardaşlığımız möhkəm olmasa, bağlarımız zəif olsa, dinimiz də yaxşı yayılmayacaq. Yəni əqidə də, iman da yayılmayacaq. İnsanlar hidayət olunmayacaq. Təsəvvür edin ki, iki qardaş bir-birinə mübahisə edir, dalaşır. Və qıraqdan da bunu müşahidə edirlər. Və nə deyərlər? Deyərlər ki, subhanallah, bunlara bax, yola yetmirlər. Amma bilirsiniz ki, əlhamdülillah, insanlar bizi necə tanıyır? Deyirlər, onlar bir-birlərini tutandılar. Bizi birləşdirən nədir? Dinimizdir. Birimiz bir rayondan, öbürümüz başqa rayondan. Heç birimizin arasında qohumluq münasibəti yoxdur. Yəni, nadir hallarda olur ki, qardaşlar arasında qohumluq münasibəti yaranır. Amma görürsən ki, bir yerə cəm oluruq. Nəyə görə? Allahın dininə görə, tovhidə görə. İmana görə. Allah biz burada necə cəm olmuşuq, qiyamət günündə bizi öz cənnətində cəm eləsin. Ona görə yəni həqiqətən qardaşlıq böyük nemətdir, qardaşlığı qorumaq lazımdır. Və qardaşlıq üçün birinci qardaşlığı qorumaq üçün ədəbli olmaq lazımdır. Ədəbli. Əgər qardaşlığı qorumaq istəsənsə, onda ədəbi öyrən. Çünki ədəbi öyrənməsən, ədəbsiz insan daima yanındakına əziyyət verən. Ya dilinlə, ya atmacalarınla, ya sözlərinlə, ya hərəkətlərinlə, nə iləsə əziyyət verəcəksən. Və qardaşlıq pozulacaq və səninlə heç kim yaxınlıq eləmək istəməyəcək. Və in ta'ud, Allah Azə və Cəl deyir ki, və ləu kuntə faddan, qalizəl qalibilən faddu min havlik. Əgər sən sərt olsaydın, sənin ətrafından dağılıb gedərdilər. Ona görə sərtliyə heç kimə fayda verməyib. Həmişə yumuşaq olmaq lazım. Ənlə rifqə məkənə fi şeyin illə zənə. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, əgər yumuşaqlıq bir şeydə olarsa onu bəziyər. Əgər bir şeydən qaldırılarsa onu biabır edər, onu yəni pis edər. Ona görə yəni qardaşlarla xüsusən nə olmaq lazım? Mülayim olmaq lazım. Yəni mülayimlik hətta kafirə qarşı sərt rəddiyə verəndə belə sərtlik bəyənilmir. Necə Ayşə radiyallahu anhə yahudilərə cavab verəndə yəni Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Ayşə biraz rifq elə, yumuşaq ol biraz. Onda deyir ki, əgər rifq bir şeydə olarsa onu bəziyər, əgər bir şeydən qaldırılarsa onu biabır edər. Və həmçün yumuşaqlıq insanı görsən valideynlərindən uzaqlaşdırır, övladlarından uzaqlaşdırır. Nəinki qardaşlardan. Ona görə qardaşlığı qorumaq üçün ən mühüm şey birinci ədəbdir, ədəbli olmaq. Əgər ədəbli olmasaq, qardaşlığımız qorunmayacaq. Qardaşlığımız qorunmasa, dinimiz də yayılmayacaq. Dinimiz yayılmasa, biz günahkarlarıq. Nəyə görə? Çünki dəvət bizə vacibdir. Qul həzihi səbili. Allah Azə və Cəllə dedi ki, ey Muhammed, de. De ki, qoy insanlar bilsin. De ki, bu mənim yolumdur. Qul həzihi səbili. Bu mənim yolumdur. Əd'u ilallah. De ki, Allaha çağırıram. Alə basirətin, bəsirət üzərində, ənə və məni təbəni. Mən və mənə tabi olanlar bunun üzərindəyik. Dəvət eləmək bizə vacibdir. Hər kəsə vacibdir. Hər kəsin üstündə bir dəvət məsuliyyəti var. Bu da şəxsdən şəxsə, yəni qüdrətdən qüdrətə nədir? Yəni fərqlidir. Birinin qüdrəti çatır, ona çox, yəni çox soruşulacaq. Birinin bəlağəti var, danışığı var, o çox soruşulacaq ki, Allah üçün istifadə etdinmi? Belə bəzən elə qardaşlar olur ki, elmi yoxdur. Amma dəvəti
həqiqətən də fayda verir. Nəyə görə? Çünki danışığı var. Yəni, insanların qəlblərinə yol tapa bilir. Yəni, insanların qəlblərinə yol tapır, insanları başa sala bilir. Yəni, elə insanlar var. Ona vacibdir ki, dəvət eləsin insanları. Ona görə dəvəti fikirləşməyən insanın tövhidində problem var. Nəyə görə? Tövhid, baxın qaraqda, yəni, tövhid məsələsi elə məsələdir ki, yəni, bütün əməllərin tövhidlə bağlılığı var. Bütün əməllər. Əgər sən sənə vacib olan bir şeyi yerinə yetirmirsənsə, bunun tövhidlə bağlılığı var. Təsəvvürə, bax, necədir bağlılıq? Təsəvvür edək ki, sən qardaşlarla gözəl rəftar eləməlisən. Amma sən pis rəftar edirsən. O pis rəftara qəzəbi tutan kimdir? Allahın qəzəbi tutur onu. Amma yaxşılığı, yaxşı rəftar eləməyi sən buyuran kimdir? Allah Azəvə Cəllə. Deməli, sən pis rəftar eləyəndə Rahman görür səni. Əgər tövhidin olsa, Rahmanın gördüyünü, Allahın gördüyünü hiss edərək deyəcəksən ki, olmaz belə eləmək. Tövhiddən deyil. Allah Azəvə Cəllə sənə belə buyurur. Amma sən əksin edirsən. Necə tövhid əhli ola bilərsən ki sən? Necə sənə tövhidin var ki? Ona görə əsl tövhid əhli, yəni əməl vaxtı, harama düşmək vaxtı, haramdan çəkinən, vacibi yerinə yetirmək vaxtı, vacibi yerinə yetirən, yəni müsəlmandır. Əsl tövhid əhli odur. 100 dənə, 1000 dənə tərif bil tövhiddən. Amma əməl vaxtı onu yerinə yetirmə, nə oldu ki? Ona görə tərəflərdən biri təqvanı tərif edəndə deyir ki, təqva nədir? Bax, təqva nədir? Gözəl tərif edir təqvanı. Deyir ki, ət-təqva huva fi'lu əvamirilləhi alə nurin min Allah. Allahın əmirlərini Allahdan olan bir nurla yerinə yetirməkdir. Və iştinəbu nəvahihi alə nurin min Allah. Onun qadağalarından çəkinməkdir Allahdan bir nur olaraq. Deməli, sən harada səndən tələb olunan yerdə, orada qadağadan çəkinib, əmri yerinə yetirsənsə, əsl tövhid əhli də budur. Və qardaşlarla da bizə əmr olunub ki, gözəl rəftar eləyək. Ona görə kim ki qardaşlığı pozur, həqiqətən, yəni o insan böyük fəsad edən kəslərdən sayılır. Çünki, bax, iki nəfər qardaşın arası deyir, bəzən görürsən ki, bütün cəmiyyətə təsir edir. Ona görə çalışmaq lazım ki, islah edək. Allah Azəvə Cəllə deyib ki, لا يسخر قوم من قوم عسى ان يكون خيرا منهم. Deyir ki, bir qövm o birisi qövmü lağa qoymasın. Bəlkə Allah qatında onlar daha onlardan xeyirlidirlər. ولا نساء من نساء ان يكون خيرا منهم. Deyir ki, qadınlar da qadınları lağa qoymasın. Bəlkə onlar bunlardan daha xeyirlidirlər. Yəni bunlar hamısı ولا تجسسوا ولا يغتب بعضكم بعضا. Cəsusluq etməyin və bir-birinizin qeybətini eləməyin. Ay yuhibbu ahadukum an ya'kula lahma akhihi mayta. Deyir ki, sizdən biriniz istəyirsinizmi meyit qardaşının ətini yesin. Fakarihtumu, siz ona ikrah edərsiniz. Yəni təsəvvürlə meyitdir, subhanallah. Nə qədər ikrah edir adamını. Bax, qardaşın qeybətini eləmək də ikrahdır. Qeybət fəsad edir. Ona görə necə ki alimlər buyurur ki, bir sehirbazın bir ildə edə bilməyini, yəni edə bilmədiyini nəmam və yaxud da qeybət edən, yəni bir vaxtda, bir anda edir. Bir anda. Və hətta nəmam yəni qadınla kişinin arasını vurur. Ona görə biz qardaşıqsa, qardaşlığı qorumalıyıq. Qardaşlarımızın xətalarından keçməliyik, qardaşlarımızı əff eləməliyik. Ki, qardaşlığımız möhkəm olsun. Qardaşımız möhkəm olandan sonra biz nə haqda fikirləşəcəyik? Fikirləşəcəyik ki, bu qardaşlığı artıraq biraz. Qoy cəmaat da gəlsin, qoy qardaşlığımız böyüsün. Dəvət eləyək. Amma sənlə mənim aram pis olandan sonra biz necə bir yerdə dəvət apara bilərik ki? Heç cürə. Mümkün deyil dəvət aparaq biz. Əksinə cəmaat nə olacaq? Parçalanacaq. Ona görə parçalanma dində pislənən şeylərdən biridir. Allah Azəvə Cəllə pis deyir parçalanmağa. Və birləşmək, qardaş olmaq bütün peyğəmbərlərin dini olub. Şərə aləkum minə dini mə vəssabihi Nuhən və mə əvhəynə ilək və mə vəssaynə bihi İbrahim və Musə və İsə ən əqimu dini və lə tətəfərraqu fihi.
Deyir ki, biz Musa, yani Nuh'a vəsiyyət etdik. Sənə vəhiy etdik. İbrahimə, Musa'ya, İsa'ya da vəsiyyət etdik ki, dini birləşdirin, cəmaatı birləşdirin, parçalanmayın. Və təsimu bihəblillahi cəmiyən və lə təfərraqu. Yəni Allahın ipindən möhkəm yaşın və parçalanmayın. Birinci qardaşlığı birləşdirən şey nədir? Yəni ədəb. Ədəbli olmaq. İkinci əqidə. Və təsimu bihəblillah, Allahın ipindən, əqidəsindən yapışın və lə təfərraqu, ayrılmayın. Ona görə müsəlman, yəni bir əqidə üzərində olub, bir əqidə üzərində ölən müsəlman, əsl müsəlman budur. Yəni, doğru etiqad üzərində, sahabələrin etiqadı üzərində. Hamı iddia edir, deyir ki, mən doğru yoldayam. Sufi də deyir, mən doğru yoldayam. Əşari də deyir, mən doğru yoldayam. Rafizi də deyir, mən doğru yoldayam. Təkfirçi də deyir, mən doğru yoldayam. Amma doğru yolda olan kimdir? Kim ki, Peyğəmbər sallallahu aleyhi və səlləm və sahabələrin yolundadır. Ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm və sahabələrin yolunu ən yaxşı bilənlər kimdir? Alimlər, elm əhli. Ona görə bu məsələləri kimə qayıtmaq lazım? Alimlərə qayıtmaq lazım, elm əhlinə qayıtmaq lazım. Bax, bir məsələ deyim. Bax, tutaq ki, münkəri inkar etmək. Bir münkər var, inkar etmək lazımdır. Yəni, münkəri necə inkar edəsən? Gərək sən bunu bilmək üçün, gərək münkər barəsə gələn hədislərin hamısını cəm eləyəsən. Və bu barədə alimlərin sözlərini cəm eləyəsən. Və ona görə sənin buna qüdrətin çatmır. Gücün çatmır, elmi səviyyən çatmır. Ona görə kimə möhtaçsan, alimlərə möhtaçsan. Və baxıram, qardaşlarım görürsən, suallar gəlir. Deyirlər ki, bax, filan kəs filan yerdədir. Filan şeyi inkar etmir. Günah daşıyır. Alimlər gözəl qayda veriblər. Və Peyğəmbər sallallahu aleyhi ve sellem gözəl qayda verib bizə. Deyir ki, qəlbində bir günaha qarşı ikrah varsa, ən azından ikrah. Deyir, o sənin imanına dəlildir, sübutdur. Və heç olmasa sən ən azı bunu etməlisən. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Mən ra'a minkum münkaran fə yuğayyiruhu bi yedihi. Kim sizdən bir münkər görəsə onu əli ilə dəyişdirsin. Əgər gücü çatmasa, dili ilə. Əgər ona gücü çatmasa, qəlbi ilə. Və sonra deyir ki, Və həzə ad'aful iman. Bu imanın Ən zəifidir, yəni nə deməkdir bu? Bax, burasına diqqət elə. Bu demək deyil, bu insan zəif iman sahibidir. Yox, bu demək deyil. Bu deməkdir ki, bu sənin imandan ən azı edəcəyin bir şeydir. Ola bilsin, sənin imanın güclüdür. Amma sən orada əllə və yaxud da dillə dəyişsən, fəsad eləyərsən. Ona görə qəlblə dəyişməlisən orada. Ona görə Peyğəmbər sallallahu aleyhi ve səlləm başqa hədisdə buyurur ki, Mən arafə və kərihə fəhüvə müminun. Kimdir münkəri bilərsə və ona ikrah edərsə, yəni onu qəlbində ona ikrah edərsə, o mömindir. Artıq səndə möminiyiz. Demədi, kim o münkəri bilərsə, onu dəyişərsə. Ona görə Kəhf surəsi münkəri inkar etməyin nəyidir? Yəni yolunu bizə öyrədir. Baxın, mağara əhli nədir? İman gətirdi və imanlarını zahir eləyə bilmədilər. Qəlblə inkar elədilər, qaçdılar, getdilər, çıxdılar. Heç kimə deyə bilmirdilər. Nə əllə, nə də dillə deyə bilmədilər. Çıxdılar aradan. Qaçdılar ki, canlarını qutarsınlar. Küfr yerindən ağlaşdılar. İkincisi, Musa aleyhissalam, Xızır aleyhissalamla o iki bağ sahibi olur. Birincisi, biri küfr eləyir. Deyir ki, bu bağın heç vaxt fəna olmağını zənn eləmirəm. Yəni, itməyini, getməyini, bağın xarab olmağını Yəni, heç vaxt zənn eləmirəm. O, birisi nə deyir ona? Deyir ki, bağına girəndə La havlə və la quvvətə, məşə Allah və la havlə və la quvvətə illə billəh deməli deyildinmi? Yəni, ona görə alimlər deyir ki, La havlə və la quvvətə illə billəh kəlimətül isti'anədir. İsti'anə kəlməsidir. Yəni, isti'anə nədir? Yardım istəmə. Bir iş çətin gəlir, La havlə və la quvvətə illə billəh deməli. La havlə və la quvvətə illə billəh mənası nədir? Nədir İbrahim? Bəli. Yəni, Lə həvlə. Həvl çevrilməli. Və lə quvvətə illə billə. Yəni, bir haldan başqa hala çevrilmək, qüdrətin hasil olmağı Allah izin verməsə mümkün deyil. Yalnız Allahdan. Müvəffəqiyyət yəni kimdəndir? Yalnız Allah. Bir şey müvəffəq olmasan, dinən, özüm eləmədim, Rəbbim müvəffəq elədi. Etiqad elə, daima içində elə olsun. Dildə deyib, qəlbində fikirləşsən,
La havle ve la kuvvete illa billah yoxdur. Həm dildə deməlisən, həm də qəlbən deməlisən, bilməlisən ki, həqiqətən ey Rəbbim. Əgər sən məni izah etmiş məsələdir, mən harada olardım. Sahabələr bu söz deyirdi. Dedi ki, la havle Allah məhtədəynə. Və la sumna, və la salleynə, və la tasaddaqna. Deyir ki, Allah bizi hidayət etməsəydi, biz hidayət ola bilməzdik. Namaz qılıb, oruç tutub, sədəqə verə bilməzdik. Elhamdülillahi-ləzi hədənə lihəzə. Və mə künnə linəhtədiyə ləulə ən hədən Allah. Allah həmd olsun ki, bizi buna hidayət etdi, bu yola. Əgər Allah bizi hidayət etməsəydi, biz bura yönələ bilməzdik. Ona görə, o bağ sahibi dinlə nəsiyyət edir. Deyir, bağına girəndə, lə havlə və lə quvvətə illə billəh deməli deyildim. Yəni, bu sənin bağın varsa, səni yetirən kimdir? Rəbbin də Allahdır. Ona görə həmd elə Allaha, şükür elə. Ki, sən olan nimətini artırsın. Və həmçinin 3-cü Musa aleyhissalam, Xıdır aleyhissalamın yanına elm öyrənməyə gedir. Baxın, elmin əvvəli də çox qəribə olub. Musa aleyhissalama deyirlər ki, yəni bu səfərin əvvəli qəribə olub. Deyirlər ki, səndən elmlisi var, deyir, tanımıram mənim elmlisini. Allah Azəvə Cəl deyir, səndən elmlisi var. Filan yerə get, oradadır. O eşidən kim orada elm var, getdi elmə. Bu da ona işarət ki, gör Peyğəmbər, eşitdi ki, elm var, amma Peyğəmbər deyir, vəhiy gəlirdi. Getdi elm məclisinə. Elm üçün getdi. Və getdi, hidayət tapdı, xeyirlər öyrəndi. Ona görə deyir ki, alimlər deyir ki, əgər elm məclisi olub gəlmirsənsə, bu, Allahın səndən üz döndərməyinin əlaməti ola bilər. Əgər elm məclisi var, gəlmirsənsə, bu, Allahın səndən üz döndərməyinin əlaməti ola bilər. Dəlil nədir buna? 3 nəfər gəlir Peyğəmbər sallallahu aleyhi ve sellem məclisinə. Biri üz döndərib gedir, biri gəlir yaxın oturur, biri də məclisin arxasında oturur. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, sizə 3 nəfər haqqında xəbər verim mi? Elə bəli, ya Rasulullah. Deyir ki, o kəs ki, üz döndərdi getdi, Allah ondan üz döndərdi. O kəs ki, yaxınlaşdı, Allah ona yaxınlaşdı. O kəs ki, həya edib məclisin kənarında otur, Allah da ondan həya etdi. Və həmçinin burada Allahın həya sifətinin isbatı var. Allah Azəvə Cəllənin həya sifətinin isbatı var. Deyir ki, başqa əzisi gəlir ki, Allah qulun əllərini açıb dua eləyəsə, əllərini boş qaytarmağa həya edər. Görün, Rəbbimiz, yəni nə qədər kamil yəni, sifətlərə malik olan Rəbbimiz var. Ona görə Kəhf surəti öyrədir bizə. Amma üçü də nədir? Mömindirlər. Hətta Kəhf mağara əhli o qədər fəzilətli insanlar olub ki, Allah Azəvə Cəllə bizə yəni, ən xeyirli ümmət olan İslam ümmətinə o haqda xəbər verib öz kitabında. Hansı ki, elə ümmətlər var ki, onlar haqqında heç bizə xəbər verməyib. Allah Azəvə Cəllə deyir ki, elə peyğəmbərlər var ki, elə ümmətlər var ki, ey Muhammed, sənə onlar haqqında xəbər verdik. Elələr var ki, xəbər vermədik, danışmadıq. Ona görə biz rəsullar haqqında imanımız, kitablar haqqında imanımız necədir? Onlardan adlarını bildiyimizə, adları ilə bilmədiyimizə ümumi şəkildə iman gətiririk ki, Allahın peyğəmbərləri olub, Allahın kitabları olub, hətta onu biz bilməsək də biz onlara iman gətiririk. Ona görə qardaşlıq əqidə ilə. Əqidə möhkəm olanda